hoş gördük. Vətəndaş müharibələri fonunda qeyri-adi məhəbbət haqqında çox film çəkilib. Amma ən dəyərliləri 1939-cu ildə Margaret Mitchell'in romanı əsasında çəkilən Küləklə Sovrulanlar və 2003-cü ildə Charles Frazier'in romanı əsasında çəkilən Soyuq Dağ filmləridir. Hər ikisi hərbi dramdır, hər ikisində hadisələr müharibə illərində cəryan eləyir. Amma aralarında 63 il fərq var. 63-64 il fərq var. Buna baxmayaraq, elə bil ki, bu filmlər indi çəkilib. Çünki orada arxa cəbhədə baş verənlər və cəbhədə baş verənlər sanki bizim günlərdə cəryan eləyir. Amerika Birləşmiş Ştatlarında şimal və cənub arasında başlanan qəfil müharibə Soyuq Dağ adlanan ərazidə bir-birini sevən iki gənci, Ada və İnmanı ayırır. Müharibədə iştirak edən İnman tezliklə onun nə olduğunu dərk eləyir. Axı müharibə heç kimə fayda gətirmir. Müharibə insanları, insanlığı dağıdır, parçalayır, məhv eləyir. Müharibənin caynağına düşüb, axıdılan qanları, öldürülən gəncləri görən hər bir kəs yalnız bir ümidlə yaşayır. Sağ qalmaq, doğma yerə qayıtmaq, onu sevən insanın heç olmasa bir dəfə görüb onu bağrına basmaq, ölsə də sevdiyi adamın yanında ölmək. Maraqlıdır ki, filmin rejissoru Anthony Minghella özü dramaturg olsa da başqa yazıçıların əsərlərini ekran həyatı vermişdir. Və əgər onun böyük hay-küyə sensasiya səbəb olmuş birinci filmi, İngiliz xəstəsi filmi, mən deyərdim ki, o film çox maraqlı idi. Və bu film Birinci Dünya Müharibəsində baş verən məhbət macarasına söz açırsa. İkinci filmi daha gərgin, mən deyərdim, daha maraqla baxılır. Çünki oradakı hadisələr Soyuq Dağ filmində vətəndaş müharibəsi illərində cərəyan eləyir və vətəndaş müharibəsi bilirsiniz ki, ən dəhşətli müharibədir. Çünki burada qardaş qanı axıdılır, qardaş qardaşa qarşı vuruşur. Nə qədər acınacaqlı olsa da, belə müharibələrdə sadə vətəndaşlar məhv olur. Filmin qəhrəmanı İnmanda sevdiyi Ada ilə təzəcə görüşməyə başlamışdı ki, müharibə onu öz məngənəsinə çəkdi. Amma ilk görüş, bir neçə foto şəkil kifayət elədi ki, İnman cəbhədə hər an evə, Soyuq Dağ deyilən məkana qayıtmaq ümidi ilə yaşasın. Filmə sərf olunan büdcənin böyük hissəsi hərbi döyüşləri əks etdirən epizodlara sərf olunsa da, bu səhnələr həm quruluş, həm də əhatə dairəsinə görə adamı heyran eləyir. Əslində, film köhnə mövzuya yeni baxışı ilə diqqəti cəlb eləyir. Məhəbbət və intizar, dözüm və mətanət, cəsarət və qorxaqlıq, yalan və iftira, bütün bunlar müharibənin yaratdığı xaosda daha qabarıq formada özünü büruzə verir. Soyuq Dağ filmində yadımda qalan ən təsirli cümlə Adanın atasının dediyi sözlərdir. O deyir, qızım, mən 22 ay, cəmi 22 ay sənin ananla niyaxda olmuşam. Amma ömrüm boyu bunu xatırlayıram. Soyuq Dağ filminin ən maraqlı epizodları arxa cəbhədə baş verənlərlə bağlıdır. Cənubluların ordusu vətəndaş müharibəsində uduzduqca, İnman müharibənin dəhşətlərindən yorulub, bezir və sevgilisi Adaya qovuşmaq üçün cəbhədən qaçır. Arxa cəbhədə isə banditizm və qanunsuzluq hökm sürür. Müharibədən yayınan və özlərini qanun keşikçiləri adlandıran quldurlar oğurluq və əyyaşlıq eləyib, onsuz da müflisləşən kasıb cəmaatı incidir, təhqir eləyir və talayıb istismar eləyirlər. Beləliklə, müharibə dəhşətlərindən qaçan filmin qəhrəmanı arxa cəbhənin dəhşətləri ilə üzləşir. Özlərini milli müdafiəçilər adlandıran dələduzlar yerli xalqı terrorizə edir, qonşunun fermasına çoxdan göz dikdiyi üçün onu amansızlıqla öldürür. Şübhəsiz ki, filmin uğurlu alınmasında aktor ansamblının böyük rol olmuşdu. Ada rolunda Nicole Kidman, İnman rolunda isə Jude Law çəkilmişdi. Thank you.
Onu da deyim ki, Jude Law rejissor Anthony Minghella'nın ən sevimli aktörüdür. Onların dostluğu neçə illərdir ki, davam edir və hətta müsahibələrin birində Jude Law zarafatla demişdi. Bu rejissor məni o qədər çox sevir ki, lazım gələndə məni partladır. Ən yüksək təpədən kəlləsi üstə aşağı yuvarlamağa məcbur edir. Hətta bir dəfə məni içində timsahlar olan bataqlığa atmışdı. Həlbəttə bilsəydim, ora düşməzdim. Heç vaxt dünyasında. Mən onu bağışlayıram. Bir də Jude Law deyir, bizim dostluğumuzun əsas səbəbi budur ki, biz çox oxşayırıq bir-birimizə. Sənətə qarşı bizim münasibətimiz eynidir, yəni çox ciddidir. Və bir də biz münaqişələrdən, konfliktlərdən qaçırıq. Bax, bu bizim dostluğumuzun təməlini təşkil edir. Hər bir müharibənin öz adası və ona canı atan öz inmanı var. Amma hər bir müharibə illərlə sağalmayan izlər qoyur. Yaddaşlarda, xatirələrdə, ürəklərdə silinməz çapıqlar yaradır. Filmdə gözəl mənzərələr, tökülən nahaq qanlar, vəhşiləşmiş adamların törətdikləri cinayətlər bir araya gələrək böyük bir xaos yaradır. Anthony Minghella Ada rolu üçün füsünkar aktrisa Nicole Kidman'ın soyuq gözəliyindən istifadə etmişdir. Adanın dözümü, mətanəti, heç nəyə baxmayaraq sevgilisi İnmanı gözləməyi, dəyanəti tamaşaçını heyran eləyir. Amma filmi daha maraqlı və canlı eləyən, filmə rəng qatan aktyorlar ikinci dərəcəli rolların ifaçılarıdır. Natalie Portman və René Zellweger. Əvvəl Ada roluna sınağa çağırılan Portmanı rejissor Anthony Minghella çox kiçik bir epizodik rola, Sara obrazına çəkilməyə razı saldı. Amma hətta bu balaca rolda istedadlı Natalie Portman maraqlı xarakter yarada bildi. Filmin, mən deyərdim ki, ən böyük uğuru isə aktrisa René Zellweger'dir. Onun yaratdığı mərd kəndli qızı Ruby acılıqdan əziyyət çəkən Adaya və quldurların əlindən qaçan kəndlilərə kömək eləyir. Ruby mərd olduğu qədər də inadkar və bəzən də məzəlidir. Ruby xarakteri hədsiz dinamikliyi və cəsarəti ilə filmin digər bütün obrazlarını kölgədə qoydu. Məhz buna görə də Amerika Kino Akademiyası aktrisanın əməyini yüksək qiymətləndirib, ona ikinci dərəcəli ən yaxşı qadın roluna görə Oscar mükafatı verdi. İndi isə keçid alıram bizim Kino Viktorina rubrikasına. İki sualımız var. Birincisi, rejissor Anthony Minghella hansı filminə görə ən yaxşı rejissor nominasiyasında Oscara layiq görülüb? İkinci sual, Anthony Minghella'nın ən çox sevdiyi aktyor Jude Law ilk dəfə onun hansı filmində rol alıb? Cavabları ekranda görünən ünvana göndərərsiniz. Fürsətdən istifadə eləyib, çəkilişlərdə hər dəfə bizə dəstək olduğu üçün Cinema Plus rəhbərliyinə dərin minnətdarlığımızı bildirirəm. İndi də həmişə olduğu kimi sizi filmə baxmağa dəvət edirəm və gələn şənbəyə də sizinlə xudahafizləşirəm. Sağlıqla qalın.